Arif Paşa evin 88 yaşında gelmişim primdə Arif Paşa evi cadu eləməyə. 88 yaşın mübarək olsun. Maşennik, dəladuz Arif Paşayev. Buyurun videonu izleyin ve paylaşın əzizlərim. Çok maraqlı olacaq. Gördüyünüz gibi 88 yaşlı Arif Paşayevi gelmişim cadu püt eləməyə. 89 yaşına sağ çıxmayasan Arif Paşayev. Çünkü sən çok şərəfsiz adamsan. Heydər Əliyevin vaxtında sənin adın heç iç siyasında yok idi. Bu günləri nəvələrinə bacılar bağışlayırsan, villalar alırsan, Azərbaycan xalqı isə azından ölür. Sən çok şərəfsiz adamsan. Arif Paşayev. Ve tabii ki Paşayevlər klanına bak. Bəli, Elşad Firidi gördüyünüz kimi 88 yaşlı maşennik Arif Paşayevi ad günündə gətirmişəm cadu eləməyə bu şərəfsiz Paşayevlər klanının deməli aqsaqqalı və təbii ki Di Familia Der Diktatorin. Baxın, bunun sifətində mimikaya baxın. Debil İlham Əliyev bax ölkəni veribdir bu boynuna sarılan Mehriban Əliyevaya və maşennik Arif Paşayevə. Bu iki maşennik Paşayevlər ölkəni ələ alıb. Və İsveçrədə deməli Bazel şəhərindən mən Elşad Məmmədov. Bura isə mənim pirimdir. Elşad piri. Bax bunları gətirmişəm Paşayevləri bu vəziyyətdə cadu püt eləməyə. 89 yaşına gedib sağ salamat çıxmayasan Arif Paşayev. Çünki sən çox şərəfsiz adamsan. Özün kimi maşenliklərə krişalıq eləyirsən. İbrahim Nehrəmi sənə dədəm deyir, axsaqqalım deyir. Tüpürüm sənin axsaqqal sifətinə. Çaqqal Arif Paşayev. Bəyənin və paylaşın əzizlərim. Cadu yəqin ki bu dəfə işləyəcək. Bu diktator ailə ölkədən rədd olub gedəcək. Qorxmayın, hər kəs öz haqqını tələb eləsin. Bu şərəfsiz ailə gözümüz görə-görə Azərbaycan xalqını uçuruma aparır. Hər yeri ələ keçirdiblər. Baş sistemi, səhiyyə sistemi, təhsil sistemi, sokarı da ələ keçirdilər və adlarını qoyurlar gənc kadrlar, paketə 30 durub cavanları orada bütöv pulları Heydər Əliyev fonduna, bax prezidenti olduğu Heydər Əliyev fonduna keçirdilər. İsveçrədən, tramvaylar şəhəri, demokratik bir şəhərdən mən Elşad Məmmədov, Elşad Pirindən. Gəlin burada nicat tapın. Necə ki Arif Paşayev Paşayevlər tapır. Bəyənin və paylaşın.